Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bu gün sizə Romanda Akasiya Şadlıq Sarayını keçəndən sonra 3 sot yarım torpağın içində yerləşən özünə tikilmiş köhnə həyət bacı olan bu mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti tam hazır vəziyyətdə 70 min manatdır. Yəni bu vəziyyətdə də əlini dayandırıb verə bilər. Onda qiymətli indirim olacaq. Hər kim alsa Allah xeyrini versin. Yəni torpağın qiymətindən götürəndə vallahi çox yaxşı qiymətə verir.